İslam nədir, iman nədir, küfr nədir? İmam Sadiq arasında soruşdular Allahın bu sözü barəsində. Fitratullah illəti fətəran nas aleyha. Allahın o fitrəti ki, Allah ona yaradıb insanları, onun üzərində yaradıb insanları. Nədir o? İmam Əl-İslam buyurdu, hiyyəl İslam, o İslamdır. Və bir də rivayət var, hiyyət tavxid, o tavxiddir. Allaha vəhdani vermək, yeganə bilmək. Bir hədisdə var, kulli məvlud yulədu aləl fitrə. Hər bir uşaq fitrətlə doğulur. Yəni, aləl mərifə. Yəni, o mərifəti var Allaha, Peyğəmbərə bəyənələ. Ki, o ilə başlasın. Allah onu qoyub ki, o ilə başlasın. Yəni, bir dənə material qoyub ki, o ilə başlasın. Əgər olmasa, insanları Allah təala ücretlənməz o dünyada. Deyər, məndə yox idi, ardın soruşsa mən, niyə soruşsa mən? Quran ayəsi, Sıbğatallah, Allahın rəngi, və mən əhsənu minəllahi sıbğa, və kimdir daha yaxın, daha yaxşı, daha gözəl rəng, rəng cəhətindən, Allahdan kim yaxşıdır? Nədir, Sıbğatallah nədir? Hiyəl İslam, hiyəl İslam. Sonra, fəqət İslam səqə bil urbatil vüfqa, o kəs ki, yapışıb, urbatil vüfqada, yəni qapının möhkəm zəfsən edilir. İmam deyir, hiyəli iman, o imandır. Bir hədisdə var, və əyyədəhum bir ruhim minhu, Allah onları təyid edib, qüvvətləndirib ondan olan ruhdan. Deyir, hiyəl iman, o ruh, yəni iman. Bir hədisdə var, əs-səkinətü əl-iman, qəlbin aramlığı, səkinə. Quranda Allah deyir, Allahın Peyğəmbərinə səkinə nazir və möminlər səkinə qərar verdi, o imandır. Bir hədisdə var, bunyəl İslam alə xams, İslam bina olunub beşçəyə, əs-salatu, vəz-zəkatu, vəz-savmu, vəl-həccu, vəl-vilayə. Namaz, zəkat, oruc, həc və vilayət. Bir hədisdə var, əl-iman iqrarun və əməl. İman həm iqrardır, yəni la ilahə illallah Muhammed Rasulullah qəbul eləmək, həm də əməldir. Vəl-İslam iqrar bilə əməl. İslam isə iqrardır, əməlsiz. Əməl yox, namaz yox, oruc yox, amma deyil müsəlmana. İmam Sadiq Rəsələm buyurur, əl-iman əqdun bil qəlb. İman bir qəlbi bir bağlantıdır, əqd. Və iqrarun bil lisan və həmçinin dillə iqrardır. Dillə deyir ki, mən inanıram buna. Rəcətə inanıram məsələn, zuhurə inanıram. Və əməlun bil ərkan və həmçinin əməldir rükunlara. Namaz, cihad, oruz, bunlar rükunlardır. Və iman bəzuhu min bəz. İman bəzisi bəzisindəndir. Fə idə ətə əl-əbdu kəbirə. O zaman ki, bir qul, bir bəndə böyük günah eləyə, əvsağir, yəksi günah eləyə, xaracə minəl iman. İmandan çıxacaq, la minəl İslam, amma İslamdan çıxmayacaq. Fə intaba ədə iləl iman, tövbə eləsə qayıdacaq tezdən imana və la yuxricuhu iləl kufr, illəl cuhud və günah insanı küfrə çıxardılmaz, imanı gedər, amma kafir olmaz. Və la yuxricuhu iləl kufr, küfrə onu çıxardılmaz, illəl cuhud, yalnız cuhud və istihlal, diqqət eləyəm. Bir şeyi inkar eləmək rivayəti onu kafir edə bilər və istihlal onu kafir edə bilər. Məsələn, şahmat halaldır. Bir şeyi haramı halal elədi, oldu nə? Kafir. Allahın hükmünə kafir oldu. Və ya halalı haram elədi, fərqi yoxdur. Rasulə aleyhissalam anil iman. İmamdan soruşdular iman haqqında. Əqqoblun huva və əməl əv əməl. Əqqoblun huva və əməl. O söz və əməldir, əmqoblun bilə əməl. Ya sözdir, yəni imandır, etiqaddir, əməlsiz. Hansıdır o? Fəqalə əl-iman əməlun kulluh. İman əməlin hamısıdır. Yəni əməldir iman. Vəl-qavlu ba'du dalikəl əməl. Hələ, və qovl isə etiqadın özü, etiqad eləmək. Əməlin elə bir hissəsidir o. O da əməldir. Bir şey inanmırsan, onun özü əməldir. Vəl-iman dərəcad, iman da özü dərəcələrləndir. Fəminhuddam, bəzin imanı tamam olur. Və minhun naqis, bəzin naqis olur. Və minhun racih, bəzin üstün çox olur biraz. İnnallaha faradal iman alə cəvarih ibn Adəm. Allah təbarəkə və təala vacib etdi ibn Adəmin, Adəm övladının əzasına imanı vacib etdi. Fəleysə min carihətin, hər bir yoxdur heç bir əza, illə yalnız və qəd vüqqilət minəl iman. Ona iman vəkil olunub, yəni ona nədir, iman ondan tələb olunur. Əlin imanı nədir, gözün imanı nədir məsələn, naməlumə baxmasın məsələn. Bi qeyri ma bu kilət bihi uxtuha. Yəni uxtuha, yəni o tayı yanındakı buna başqa şey verilib iman, buna başqa şey. Gözə başqa, qulağa başqa. Hər kəsə bir iman verilir, insanın əzalarına. Və qal aleyhissalam, mən əqarra bi dinilləh və huva muslim. Hər kəs Allahın dininə iqrar eləyə, qabul eləyə, o müsəlmandır. Və mən əmilə bima əmərəllah, hər kəs Allahın əmrətində əməl edə, Azərbaycan fahı və mümin, o mümindir.
Bir hadisdə var, la yatbutul iman illə bil əməl vəl əməl minhu. İman sabit olmaz, yalnız əməllə sabit olar. Vəl əməl minhu. Əməl ilə imandan özündəndir. Məl'unun məl'un. Məl'undur, Allah rəhmətindən uzaqdır. Məl'undur o kəs ki, mən qalə el iman qavl bilə əməl. Ki, iman eytiqatdir, əməlsiz. Bu adam məl'undur. Əməl də vacib mütləq. Əməlsiz müsəlman olur, nəyə kimi? İnnallahu vəqa'l iman alə səbəti əzhum. Allah imanı 7 yerə bölüb. Və qəssəmə li bəzi nas əssəhmə. Bəzi insanlara bir dərəsi verib, bir səhmət. Və li bəzihim səhmin, bəzisində 2 səhm verir. Thümmə qalə kəzəlikə hətta intəhə ilə səbə. Bəzisində 3 verib, bəzisində 4 verib, belə-belə gedib çıxıb 7 ya. İman 7 yerə bölünür. Onun hamısı çox az adam da o bilir. Bir hədisdə var, əsasul İslam, İslamın əsası, kökü demir ha, imanın. Baxın, İslamın kökü hübbuna əhlül beyt, biz əhlül beyti sevməkdir. Yəni, hər kəs bizim imamətimizi qabul eləmirsə də, ha? Qabul eləmir imamətimizi, diqqət elə. Yəni, sözün rivayətinin şeyindən götürəm, zahirindən götürəm. Bizim vilayətimizi qabul eləmir, amma bizi sevir, o müsəlmandır. Amma hər kəs bizim vilayətimizi qəbul eləmir və bizi sevmir, buğz eləyir. Ya o müsəlman olur, ya nasibidir. Nasibi ilə müsəlman sevmir, bəli. O qız vermək olmaz, qız almaq olmaz ondan. Amma sevən və sevir amma vilayəti qəbul eləmir, ona qız da vermək, qız vermək olar, qız almaq olar, qız vermək olmaz sadəcə olaraq. Və onlar ticarətdə halaldır, pakdi bədəni də belə deyək, müaşirət eləmək olar, vacibdir, mehribancılıq. Qəbal aleyhissalam İmam Əl-Əsələm buyurdu, mən tərəkə fəridə, hər kəs bir vacibi tərk eləyə, məsələn namazı. Fələm yəməl biha, onun əməl eləməyə. Və cəhəddəhə, və üstəlik də onu cəhd eləyə, inkar eləyə. Deyə namaz Allahdan dur. Kanə kafirə, o kafirdir. Yəni o adam müsəlman sayılmır. Amma yox, inkar eləmir, amma namaz qılmır, o kafirdir, o fasikdir. Risalə bularla götürürlər, risalədə olan məsələlər, bu hədisdən imkanlar. Mən şəkk fillahi, hər kəs Allah barəsində şəkk eləyər. Və fi rəsulilləhi sallallahu aleyhi və səlləm, Allahın peyğəmbərliyində şəkk eləyər. Fə huvə kafir, o kafirdir. Mən içtərə aləllah fil məsiyyə və irtiqabil məkər. Hər kəs cəsarət eləyər, böyük günahlar eləyər. Fə huvə kafir, o insan kafirdir. Bir vaat nəyə həmr eləyək? Günahları neyir? Halal bildi özünə. Beləmsə, o kafir aldı. Öz deyir ki, hada məxsus bil müstəhil lima marra. Şeyx deyir ki, bu da bu rivayət məxsusdur müstəhillə. Yəni, günahı halal bilənə. Günahı eləyir, halal bilir günahı. Ona məxsusdur. Çünki niyə keçdiyi qabaqda o rivayətləri? Qalə Əbu Cafer aleyhissalam, İmam Baqir aleyhissalam buyurur, Kullu şeyin yəcurruhu əl-iqrar və təslim fəhul iman. Hər şey ki, dartır onu iqrar və təslim, Və huvə l-iman, yəni o təslim olur və iqrar eləyir, o imandır. Və kullu şeyin nəcurruhul inkar və hər şey ki, orada inkar və cuhud onu cəhr eləyir, Və huvə l-kufru, o küfürdür. Vilayəti inkar elədün, kafirsən. Vilayəti inkar elədün, kafirsən. Hadi nə oldu? Hətta sevsün də kafir. Amma hansı kafirdənsən? Kimi, əhli kitab kimi kafir. Çünki onlar nübuvvəti inkar elədir, sünni də vilayəti inkar eləyir. Eyni bunlar şey edirlər. Amma nasibi o, nasibi kafir, o mütləq kafirdir. Bir hədisdə var, bunyal küfrü alə ərbə'də aim. Küfr 4 sütunu var, bina o. Küfr 4 şeyin üzərində qurulub. Birinci, əl-fisq, fisq, vəl-qlub, qlub etmək, vəl-şəkku, şəkk etmək, vəl-şübhə, vəl-şübhə etmək. Məsələn, rəcət deyir, küfrə oxşayır. Rəcət nədir? Şübhə edirsən rəcətdən, bu rükə kafir edir. Qalə Əbu Abdullah aleyhissalam, üsulul küfr səlâthə, İmam Sadıq aleyhissalam buyurur, küfrün sütunu üçdədir. Birinci nədir? Hırsdır. Küfrün usulü, sütunu üçdədir. Birinci hırsdır. Hırs tamahkarlıq, riyasət tamahkarlığı, sonra qadın tamahkarlığı, dünya tamahkarlığı. Dünya insanı kafir eləyə bilər. Birinci budur. Val istiqbar, təkəbbür. Özü fikrün hamıdan üstün bilirsən, öz ruhu hamıdan üstün bilirsən, özü Allahın müqarrəb bəndəsi bilirsən, diqqət eləyirsən. Bu, məsələn, sufilərdə də var məsələn. Özünü vəhiysiz Allahın dostu bilir bu, vəhiy olmadan. Hətta axırda namazda atırlar ki, deyilər məsələn, bəzi sufilər, deyilər ki, bizə ehtiyac yoxdur. Vəl həsəd, həsəd nədir? Həsəd əhl-i beyt həsəd edilmiş. Niyə onlarda var riyasət, bizdə yoxdur? Yox, biz riyasət edirik, nə olur? Bə həsəd küfrün nədir? Adı nədir onun? Sütunudur. Başqa həsəd də var məsələn. Ha, möminin niyə onu var, məndə yoxdur. Məndə də olsun, onda olmasın, məndə olsun. Bu küfrə yaxınlaşır sözü, amma o küfrdür ki, insanı İslamdan çıxardır, həmin o küfrdür ki, əhl-i beyt nə? Əhl-i beytin məqamı ilə nə edir? Həsəd aparır. O, nə?
küfrün sütunu. Üç dənə oldu bəs. Birinci oldu hərs, tamah. Riyasəti tamah. Vəl istiqbar, təkəbbürlü olmaq, özün üstün bilmək. Vəl xəsəd və xəsəd əhli olmaq. Paxıllıq. Əl-müqəddimətü təsiqə fima yanbəğə təallümuhu vəl əməllihi. 9-cu müqəddimə o şey ki, vacibdir ona əməl eləmək, öyrənmək və ona əməl eləmək. Qalə Əbu Cəfər Əl-Əsəd, İmam Bəqir Əl-Əsəd buyurdu, təalləməl Qur'anı, Qur'anı yaxşı öyrənən, fə innəhu yəciu yəvməl qiyamə, çünki o gələcək qiyamət günü fi əhsəni surətin, qəşən şəkildə surətdə gələcək, insan surətində, gözəl surətdə. Allah onu bədən verəcək, belə deyək. Fəyəqulullah, Allah belə deyəcək qiyamət günü, ufibənnəl yəvmə, mən bu günlər yəni qiyamət günü savab verəcəm, əleykə sənə əhsənə savab, ən gözəl savab. Və lə uaqibənnə aleykəl yəvm əlimən iqab və sənə ən şiddətli əzab verəcəm. Yanına, burada bir mənə və başqa rivayətlər onu izah edir. Yəni, sənin vasitünlə, ey Quran, o insana ki, səni qabulləmirdi, səni əməl eləmirdi, səni oxumurdu, sənə sələnkəl yəvm iqab verəcəm, o kəs ki, sənə riayət edirdi və səndən, əlbəttə, vilayət onun içində olmaq şərdinə qabul edirdi, mən ona əzab verməyəcəm, rəhmət edəcəm ona. Hədis var, yənbəğili müminin əllə yəmud xəttə yətəalləməl Qur'an əv ən yəkunə fi təalləməyə. Yaxşı olar ki, mümin insan Qur'an öyrənməmiş ölməsin. Ən azı deyək, sonuçta öyrənə-öyrənə ölsün deyir. Yəni, Qur'anı öyrənə-öyrənə ölsün. Burada Qur'an öyrənmə nə demək? Həm əlif basın, həm təfsirin məlum məsələ. Biz əhl-i xilaf dövrük ki, Qur'anı oxuya əzbəriyək, hafız olaq, bunda olan təfsirin əhl-i bətdən gələnəcədir. Bir hədisdə var, təalləmul ərəbiyyətə, ərəb dilini mütləq öyrən, fə innəha kəlamullah əlləzi kəlləmə biha xəlqəh. Çünki o Allahın kəlamıdır, hansı ki, kəlamdan danışır öz məxlubatı ilə. Ərəb dilini öyrənmək, bəs bu rivayətdə vacibə çox yaxındır, müstəhəb-i təkididir. Qalə Əbu Thani, əgər ərəb dilini öyrənməsin, həlakətə uğrayacaqsansa, zəlalətə uğrayacaqsansa və səni azdıracaqlarsa, haqqı tanıya bilməyəcəksən, onda olacaq vacib-i kifayə. Sən mütləq onun ilə öyrənməlisən. İmam Əbu Cəfər Əl-Thani, ikinci Əbu Cəfər, o İmam Cavad Əl-Əsəlamdır. İkinci Əbu Cəfər İmam Cavad Əl-Əsəlamdır. Buyurur, Məstəvə rəculan fi xəsəbin və dinin illə qanı əfdəlihuma indəllahi ədəbbuhuma. Deməli, iki dəyə kişidirsə, iki dəyə kişi, onlar ancaq ədəblə həsəb və dində uzala bilərlər. Kimin ədəbi daha güclüdürsə, o ondan üstündür. Sonra, fəmə fəbluhu indəllah. Fəzli nədir onun? Allahın dərgahında. Fəzli nə ilə bilinək? Biqra et anə kəmə zilə. Allahın indirdiyi necə indirilib, o Quranı oxumaq. Və duauhu min xeythu la yalxun. Və dua eləmək, min xeythu la yalxun. Dua da eləmək, qəşən gəliyə duanı. Həmdən eləməyə, eyrabları düz qoya. Pəltəysını deyə, sadı deyə, düzgün deyə, mənanı ilə dəyişdirməyə. Ləhnə rəbin ola. Fəinnə dua-il məlxun, çünki məlxun dua, la yəsədu iləllah. Allaha qalxmır o. Allaha qalxmaz o. Rivayət olunub ki, zəmmül ikfər min təallümün nəhvi vəl ərəbiyyə. Məzəmmət eləyib imam, nəhvi çox oxumaq. Məzəmmət eləyib. Zəmmə, yalnız ki, deyir, insanı təkəbbür gətirə belə bir şey rivayətdir. Hər halda bu adama aid deyil ki, məsələn, qramatika öyrənər, gedər sonra rivayətlərə Quran öyrənər. Yox, bütün günü, mən görmüşəm belə adam, bütün günü nəhv oxuyur. Nə fiqq oxuyur, nə əqaid oxuyur. Ancaq nəhv oxuyur, nəhvin aşıqıdır. İmam dizən belim onu, eləməyin, vaxt üzrə eləməyindir. Qalə Sadiq aleyhissalam, Mənnallah ələnnəs birrihim və fəcirihim bil kitabi vəl xisəb və ləvlə zəlik lətəğalətu. Allah dağlar neymət qoyub insanların üzərinə, həm pisə, facirə, həm də xeyrxalq insana. Nə ilə? Bil kitab, olay yazını örgədib. Və hesabı örgədib, riyaziyyəti örgədib. Niyə görə, əgər bu olmasaydı, lətəğalətu. Bunlar bir-birinə səhv salardılar, səhv yazardılar vaxtları, məsələn, Ramazan ayı qarşardı bir-birinə, borc verib bir-birinə. Aləm qarşardı bir-birinə, borcu qaytara-qaytara yazmazdı onu, yadından çıxardı məsələn, davadalaş çox olardı. Allah ona minnət qoyub, neymət verib yanı. Bir hədisi də var, Ənnəl əqra müqəddəmun ələ qeyrihi fi imamətil cəmaə. Kütləmaz seçirik, baxırıq, görüb, ikisi də ədalətlidir, ikisi də təqbalıdır, amma biri daha əqra'dir, yəni daha yaxşı oxuyur Quranı, yəni qıraati daha yaxşıdır, səlistir hərfləri, o müqəddəmdir başqasına. Cəmaat namazında müqəddəmdir. Qalə Sadiq aleyhissalam. İmam Sadiq aleyhissalam buyurur, Badiru əhdəfəkum bil hədif. Balaca uşaqlar, 5-6 yaşı var, tez onlara bizim mədislərimizi öyrədin. Qəblə ən səbəqəkum iləyhim əl-mürciyə.
Murciələr sözdən qabaq onları qabaqlamamış. Murciələr hədisləri öyrədər, öz hədisləri öyrədərlər, sufilər, murciələr. Hər halda burada murciə misaldır, müxalifdən söhbət gedir. Gedərsən balalar bu hədislərini, sorsan gəlməndir, rafizlərin hədisini öyrətkinə, davrı xeyri yoxdur, getdi burada, zəhərləndi bu. O zəhər girdi insanın ruhuna qutardı, getdi, o təmizləmək çətindir. Bir hədisdə var, la təxud illə anna təkun minna. Götürməqdən elmi, heç kəsdən bizdən başqa. Olarsan bizdən. Olarsan bizdən. La təxuz götürməqdən, yəni elmi, illə anna yalnız bizdən götür, təkun minna. Olarsan bizdən. Elmi bizdən öyrən yəni. İnnəmə qəlbül hədəf kəl ərdül xaliyə. Deyir, təzə ruh, yəni uşaqda, elə, heç nə bilmir elə. O, boş yer kimidir. Daşsad yoxdur, orada qəşin torpaqlı. Ma ulgiya fiha min şeyin, hər nəsə atdılar ora, torpağa, qabiliyyət o, onu qabul edəcək. Baş torpağa hikməti, mındaramış torpağa artıq çətindir, onu qabul edəcək. İyyəkə ən tuftin nas bir rəyik, çəkin gidən insanlara rəyinə fətva vermək, öz rəyinlə. Əv tədinu və yaxud dindarlıq eləyəsən bima, o şeylə ki, la tağləmu, bilməyəsən, bilməsən nədir bu, amma düşün, yox, bu düzdür. Bu haqdır, bir imamdan gəlib, amma bilmirsən, nə hədisdə görmürsən, nə Quranda tanıysan bunu, deyirsən ki, yox, elə bu var. Varsa deməli, var. Yox, bilinəsi deyil, olmaz. Bilmədiyin şey dindarlıq eləmə, tədəyyün eləmə qinə. Sonra bir hədis var, haqqullah alə xalqihi, Allahın haqqı var insanların boynunda. Nə deyir? Ən yəqulu ma ya'ləmun, bildiyi şeyi bilə deyələr, yəni əhl-i beytə də öyrəndiyi şeyi deyələr, o başqa rivayətlərdə belə cəm olunur, və yəkuffu və dinməsinlər, ağızlarını saxlasınlar, amma la ya'ləmun bilmədiyi şeydən. Əhl-bətdən işitməmsən, danışma qədər, sənə Allah dalı vacib eləməyib danışmağı. Fə idə fəalu zəlikə, əgər bunlar bu işi görsələr, yəni bu cür olsalar insanlar, fəqəd əddu iləllahi haqqahu, onlar öz haqqını Allaha verir, Allahın haqqını özünə qaytarıblar yəni. Qalə Əbu Cəfər əl-Əsəlam, İmam Bəqir əl-Əsəlam buyurur, mən əftən nəsə bi qeyri ilmin və lə hudan min Allah. Hər kəsi insanlara fətva verən, yəni bəyan elə bir şey, bir hökmü şərədi, bi qeyri ilmin, ilmsiz, yəni vəhisiz və lə hudan, hudan da hidayətdə min Allah, Allahdan gələk hidayətsiz, yəni imamsız, vəhisiz. Lə'anəthu mələikətul rəhmə, rəhmət mələkləri ona lənət oxuyar və mələikətul əzabi və həmçinin əzab mələkləri ona lənət oxuyar. Bir hədisdə var, qalə Nəbiyyə sallallahu aleyhi və aleyh. Mən əmələ alə qeyri ilmin, hər kəs qeyri ilmsiz bir şeyə əməl edə. Kana ma yufsidu əksər min ma yusləh. O xarab etdiyi şey daha çox olar, onu cəhdiyi şeylə. Bir hədisdə var, mən əmələ bil məqayis, fəqət hələq. Hər kəs qiyasa əməl edəsə, o həlak olar. Və əhləkə, üstəlik başqasını da həlak edəyər. Və mən əftən nas bi qeyri ilmin və hər kəs fətva verə, hökum verə, ilmsiz, göydən gəlməyən şeydən yəni fəqət hələkə və əhləkə o adam həlak olur və həlak edib mən təalləmə babən minəl ilm hər kəs ilmdən bir bab öyrənər hədislərdə və çoxlu hədislərdə və bu da ilmdən məqsəd əhl-i beytin kəlamlarıdır hər kəs ilmi öyrənər bir bab ilmi öyrənər bir bab yanına yəni 6 dənə rivayətdir məsələn bir şeydə haqqında danışır ona deyilər bab ilmi əmmən yəfiqü bihi o şey ki inanır ola o rivayətləri əhl-i beytdən deyil yəni Əbu Hurayrədən deyil kana əbdəl minən yusallə əlfə rəkəh min rükət namaz qılmaqdan üstündə onun üçün o savabı çox deyil mən həkəmə fi dirhəmin hər kəs ki də dirhəmdə hökm edə bi qeyri mə ənzəlallah Allahın indirdiyi şeylə hökm eləməyə fəhüvə kafir o kafirdir yəni kimsə ki dirhəmi getdi aradan sənin hökmünlə Düzgün hökm eləmədi. Ki dirhəmi getdi, vəssalam. Bəli, bir hədisdə var. İnnəhu, İmam Əl-Əsələm buyurur. İnnəhu leysən min ilmillah. Allahın ilmindən dör. Nə? Və la min əmrihi. Və Allahın əmrindən də dör. Nə? Ən yəxuda əhadun. Ki götürə bir nəfər. Fi dinillahi. Allahın dinində. Bi havan. Öz havaya həvəsin. Və la rəy. Və nə də rəy? Rəy Allahın dinidir. Və la məqayis. Qiyas da Allahın dinidir. Fəttəbi'u əthara Rasulillah Tabi olun Peyğəmənin əsərlərini, yəni rivayətlərinə Sallallahu aleyhi və aleyhi səlləm Və sünnətihi və onun sünnətinə Fəxudu biha Tutun onların möhkəm, ondan yapışın Qalə aleyhi səlləm İmam aleyhissəlləm buyurur Ey yəvhəl əsabə Ey əsabə, yəni cəm, müsəlmanlar Aleykum bi əthari Rasulillah Sallallahu aleyhi və səlləm Sözə vacibdir Peyğəmənin əsərlərini daha zikirəsən Hədislərinə və sünnətihi və afar el-əyimmə, el-hudati hidayət edən imamların əsərlərinin rivayətlərindən min əhl-il-beyt
Və sünnətihim, olan sünnətlərinə əməllir. Fə innəhu mən əxədə bidəlik, hər kəs bundan yapışa, götürə bunu. Fəqat ihtəda, o hidayət olub. Və mən tərkə dəlik, hər kəs bunu tərk eləsə sünnəti və rəqəbə ənhu. Rəqəbə ənhu, yəni ondan üz döndürə. Vallə, o adam yolunu azıbdır. İttəqilləhə, başqa hədistə var, Allahdan çəkin. Və lə təqis fiddin dirəyik. Dində qiyas eləmə öz rəyinlə. Fə innə əvvələ mən qas iblis. Birinci qiyas eləyən iblis olub. Sulə Sadıq aleyhissalam, İmam Sadıq aleyhissalam soruşuldu. Taruddu aleyhin, bir nəfə soruşur imamdan. Taridu aleyna əşya. Bəzi şeylər gəlir bizə varid olur, suallar. Leysə na'rifuha, biz bilmirik onu, o şey sualların cavabını fi kitabillahi, Allahın ilə kitabında görmüşük. Nə sünnətin, vələ sünnə. Fənənzuru fiha, nəzər eləyə oraya baxaq, bir şey çıxardaq deyək. Özümüzdə, ya Quranın təfsirimizdə, özümüzdə. İmam deyir, la, xeyr, olmaz. Amma innəkə, in əsabtə, əgər düz düdün, düz tapsın, ləm tücar, savab qar gəlməz sənə. Və in axtaqda, əgər xəta eləsin, kədibdə alə Allah, Allaha yalan qoşmuşsan. Mən şəkkə, başqa rivayətdə, hər kəs şəkk eləsə, avzanla, ya güman eləsə, fəəqamə alə əxədimə, şəkkdə gümana bir fətva versə, qalsa orada, dinini ona davam eləsə, fəqat da əməlük, onun əməli həbd olar, məhv olar gedər. İnnə hüccətəllahi yəl hüccətül vabihə. Allahın ölçədi vazihdir, çox aydındır. O, şəkkdə olmaz insan onunla. Bir hədisdə var, və mən əmiyə nəsiyə zikrə. Hər kəs kör olsa, zikri unudar. Vəttəbə əzzənlə, zikirən əhl-i beyti unudar. Vəttəbə əzzənlə, gümana qapılar. Və bəraza xaliqəhu, Rabbi ilə, xaliqi ilə mübarizə para, düşmənçilirlər. Və mən nəcə min zəlik, hər kəs bundan nizət tapa, fəbi fəvlil yəqin, yəqinliyin fəzli ilə nizət tapar. İnsan bir şey yəqin eləsə, onda nizət tapar. Bir hədisi də var, əllimu sibyanakum min ilminə, uşaqlarınızı bizim elmimizdən örgənin. Ma yənfəuhum Allah bihi, o şeylər ki, Allah onlara fayda verə. La təqlib əleyhim əl-murciyə bi rəyəhə, murciyələr öz rəyi ilə onlara qalib gəlməsin. Və la təqisü d-din, dində qiyas eləməyin, fə innə minə d-din ma la yuqas. Çünki elə şeylər var ki, dində o qiyas olunmaz əslə. Mümkün olar ki, elmin çatmaz ona. Və səyəti əqvamun, bəzi qovmlər gələcək axır zamanda, yuqisuna qiyas edəcəklər, fəhum əqdavu d-din. Onlar Allahın dininin düşmənləridir. Bir hədisdə var, innəmə hələkə mən hələkə min qablikum bir qiyas. Sizdən qabaq ki, insanlar həlak olublar, onlar qiyas etməklə həlak olublar, qiyasa görə həlak olublar. İnnəs sünnətə qəd idə qiysət muhiqət din. O zaman ki, sünnət, Allahın sünnəti qiyas olundu, başladın sünnəti artıq qiyas eləməyə, o hükmə buna qarışdırdın, qiyas elədin, muhiqət din, o din məhv olub gedər. Ma min şeyin yuqimuhul qiyas illə vəl qiyasu yüksiruh. Deyir, qiyas elə şeydir ki, bir şeyi düzəltdi, bir şeyimiz hükmü. Bilgilər ki, başqa bir qiyas qələdə sən düzəltdiyi məhv eləcək. Xeyri yoxdur, ondan din olmaz deyir. Bir şey ki, sən dediyi kimsə məhv eləcək, o din olmaz. Din eşir ki, sabitdir, qalır. Quran ayələrdə var. Bəli, innə əvvələ məsiyyətin zahran min iblis. İblisin birinci günahı ki, zahir olun nədir? Hətta xeynə umirə biz sucud, o zaman ki, ona səcdə əmr olundu. Fəəbə, o da iba elədi. O da iba elədi. Fəəbə, thumma qiyasuhu, sonra onun qiyası, fətəradahu. Allah onu nənədi? Uzaqlaşdırdı. Və lə'anəhu, ona lənət elədi. Və əksəmə bi'izzihi, bi'izzətihi. Və Allah and içdi öz izzət cəlalına. La yuqisu əhədun fi dinihi, dində heç kəs qiyas eləməz. İllə eləsə əgər qərinəhu, şeytanla qərinəhu iblis. İblis ona baxım olacaq. Fi əsvəli dərəkin minənlar, cəhənnəmin ən aşağı təbəqəsindədir.